şəxsiyyətlərin heç olmasa bu anda qiymətini verək ki, bilməyənlər bilsin. Bəli. Elton bəy Azərbaycanın ən yaxşı vəkillərinin ən yaxşısı idi. Vəkil elə bir peşədir ki, ən ləyaqətli peşələrdən biridir və ən ağır peşələrdən biridir. Elton bəy də həyatdan belə erkən aparan ölkədəki haqsızlıqlar, ədalətsizliklər, onların hər gün üzləşdiyi bu çətin şəraitlər idi. Elton bəy görkəmli vəkil olmaqla yanaşı, Azərbaycanda vəkil peşəsinin hörmətinə yüksək səviyyədə saxlamaqla yanaşı çox ləyaqətli bir vətəndaş idi, çox dəyərli bir ziyalı idi. Azərbaycanın təəssüf ki, az qiymət verilən bir intellektualı idi, fikir adamı idi. Və tanıyanlar onu bilirlər ki, çox həddən artıq dəyərli bir insan idi. Hər bir insan həyatı dəyərlidir, hər bir insan əvəzsizdir. Amma elə insanlar var ki, millətin, cəmiyyətin sütunlarını təşkil edir. Yəni, bugün bir çox insanlar Elton bəy kimi insanların yaşadığı üçün inanırdılar ki, bizim xalqımız, bizim cəmiyyətimiz xoşbəxt, ləyaqətli həyata qadirdir. Və gələcəkdə də xalqımız haqqında, xalqımızın 20-ci əsrin sonunda, 21-ci əsrin əvvəllərində həyatı barədə araşdırma aparanlar bu ölkədə, bu cəmiyyətdə ən çətin şəraitlərdə də Elton kimi ləyaqətli insanların olduğunu, yüksək səviyyəli peşəkarların olduğunu, dərin intellektualların olduğunu yazacaqlar, biləcəklər. Mən hər şeydən əlavə bir dostumu itirdim. Elton bəylə ən müxtəlif şəraitlərdə, ən müxtəlif vaxtlarda çox maraqlı söhbətlərimiz olub, fikir mübadiləmiz olubdur. Hamımız çox böyük bir itki yaşadıq. Allah rəhmət eləsin. Başqa deyə söz yoxdur. Təbii ki, Allah ruhunu şad eləsin. Amin. Yaxınlar da bilsinlər ki, Elton üçün təkcə onlar yox, biz hamımız çox acı kədər yaşayırıq, çox acı bir itkimizi yaşayırıq. Sadəcə insanlarımız bu cür dəyərli vətəndaşların, bu cür dəyərli insanların da dəyərini, qiymətini bilməlidirlər. Tanrı ruhunu şad eləsin. Allah razı olsun. Amin. Mən dedim ki, böyük təqdimata ehtiyacı yoxdur, amma insanların gözünə baxanda mən hiss edirəm ki, İsa bəy nəsə demək istəyir. Mən hiss edirəm. Səhv hiss eləməmişəm ki. Çünki bir dəfə İsa bəy haqqında söhbətimiz oldu Eltondan. Elə deyən, dedi, dostumdur. Dostu bu məclisin başında olmalıdır. Mən hər şeydən əvvəl Elton bəyin ailəsinə, övladına, qardaşına, dostlarına təşəkkür etmək istəyirəm ki, bugünkü yubiley tədbirini təşkil ediblər və bizləri də bura dəvət ediblər. Çünki bu həm Eltona bizim münasibətimizi, fikrimizi bildirməyə imkan yaradır, həm də cəmiyyətimizin həddindən artıq ehtiyacı olduğu həqiqətləri eşitmək üçün şərait yaradır. Cəmiyyətimizin həqiqətləri eşitməyə ehtiyacı var və haqqı var. Və bu həqiqəti deyən insanlardan biri də Elton idi. Elton bəyi mən uzun illərdən bəri tanıyırdım. Mən deməyəcəm ki, çox yaxın şəxsi dostluğumuz var idi, bu biraz şirtmə ola bilər. Çünki bizim dostluğumuz daha çox ictimai-siyasi mühitə, qarşılıqlı o ictimai münasibətlərə əsaslanan bir münasibət idi. Ancaq mən hətta hər yerdə elə İlqar bəyin dediyi kimi Elton bəyə dostum adlandırmışam. Eşləndə də ki, o da mənim tədbirlərdə, məclislərə dostum adlandırır, sevinmişəm. Elton bəy ləyaqətli bir insan idi, ləyaqətli bir həyat sürdü və ləyaqətlə də bu dünyadan köçdü. 60 yaş təhlükəli bir yaşdı, 60 yaşda bir çox insanların sındığını gördük, 60 yaşa qədər bir çox mükafatlardan, adlardan, nemətlərdən, imtiyazlardan imtina edənlər bir də görürsən ki, 60 yaş çatanda sınırlar. Dəhşətli bir sınaqdır. Mən əminəm ki, Elton 59 ilində sınmadığı kimi 60-ını da, 70-ini də, 80-ini də sınan insanlardan deyildi. Amma hər halda onu itirdik bu yaşda. Elton bəy bizim yüzlərlə dostlarımızı, silahdaşlarımızı müdafiə edən bir adam idi. Vəkil kimi biz müsavatçıların, düşünürəm ki, cəhbəçilərin də başqa hərəkətçilərin də məşhur bir zarafatı var. Öz aramızda söhbət edəndə hələ
soruşuruq ki, vəkilin kim olacaq? Yəni ki, təxminən bilirik ki, o real təhlükə hər zaman mövcuddur. Elton bəy bütün gerçək müxalifətçilərin, gerçək müstəqil insanların vəkili olurdu və bizim də saysız-hesabsız dostumuzu müdafiə edirdi. Şəxsən mənim məhkəmə vəkilim olmayıbdı, ancaq bilmirəm, yadınızdadır yoxsa yox, 2003-cü ildə o mənim prezident seçkilərində prezidentiyyə namizəd idim mən, o da mənim vəkilim kimi, səlahiyyətli nümayəndəm kimi bizim üçün şərəfli bir işi, bizim üçün şərəfli bir işi boynuna götürmüşdü. Elton İsaxan bəylə yaxın dostuydu. Onların dostluğu biraz Messi ilə Ronaldo'nun münasibətlərində bənziyərdi, amma Messi ilə Ronaldo biraz rəqabət şəraitindədirlər, ancaq onlar dəhşətli dərəcədə dostuydular. Ümumiyyətlə, biz adət eləmişdik ki, onları həmişə bir yerdə görək. Bir yerdə olmayanda da, xüsusən də İsaxan tək olanda söhbət başlayan kimi başlayırdı Eltonu tərifləməyə, Elton haqqında söhbətlər eləməyə, Eltonun məhkəmələrdə, müxtəlif məclislərdə göstərdiyi məharəti, onun yaratdığı, bədahətən yaratdığı aforizmləri, zarafatları deyirdi. Elton bəy də görürsən ki, İsaxan olmayanda İsaxanın yaradıcılığından bizə danışırdı. Oradan çox qəribə, müthiş bir dostluğuydu, müthiş bir cüt yaranmışdı. Görünür, o ləyaqətli insanların da hər zaman bir-birinə çiyin verəcək insanlara ehtiyacı olur. Burada mən bilirəm ki, ürəyə dolanan adamlar çoxdur. Ona görə istəyirəm ki, fikrimi tamamlayam, ancaq həm də bəzi fikirlərimi demək istəyirəm. İnsanlar haqqında həqiqətləri demək lazımdır. Onlar həyatında da onların demək lazımdır, dünyasını dəyişəndən sonra da demək lazımdır. Həyatı zamanı ona ürək-dirək vermək üçün, onu dəstəkləmək üçün, onu rahatlamaq üçün demək lazımdır. Dünyasını dəyişəndən sonra da cəmiyyət üçün demək lazımdır, nümunə üçün demək lazımdır. Çünki xüsusən də bu son dövrlərin qəribə bir ab-havası var. Bir tərəfdən mövcud böhran vəziyyətinə görə ümidsizlik, inamsızlıq, narahatlıq cəmiyyəti bürüyüb. Digər tərəfdən də bizim ümumi bir ən böyük bəlalarımızdan biri budur ki, insanlarımız xalqımızı aşağılamağa meyillidir. Kimi dindirilsən, əşi bizim xalqdan bir şey çıxmaz, bizim xalqdan bir şey olmayacaq, bu xalq qorxaqdır, bu xalq yaltaqdır, bu xalq oğrudur, bu xalq rüşvətxordur və s. və s. Mən nifrət edirəm bu söhbətlərə, çünki mən hesab edirəm ki, nəinki həqiqətdən uzaqdır, həm də hesab edirəm ki, bu söhbətləri eləmək özünün qorxaqlığına, özünün yaltaqlığına, özünün rüşvətxorluğuna bəhanə yaratmaq üçün, baza yaratmaq üçün edilən söhbətlərdir. Və məhz buna görə də mən hesab edirəm ki, Elton kimi insanların nümunəsində cəmiyyətimizə sözünü deməliyik. Elton kimi insanları göstərib deməliyik ki, görürsənmi qardaş, hətta bu ağır şəraitdə də savadlı mütəxəssis kimi yetişmək mümkündür. Hətta bu ağır şəraitdə təzyiqlər altında ləyaqətli vətəndaş olmaq mümkündür. Daxili İşlər Nazirliyindən çıxıb vəkil kimi fəaliyyət göstərmək mümkündür. Vəkil kimi hakimiyyətlə, saxta məhkəmələrlə vətəndaş arasında makler yox, alverçi yox, həqiqi müdafiəçi olmaq mümkündür. Hüquqi tapdanan insanların, istər o bir müxalifətçi olsun, istər bir müstəqil bir biznesin olmağa cəhd eləsin, istər hətta hakimiyyətin öz nümayəndəsi olsun, hüquqi pozulursa, haqqı pozulursa, onu ləyaqətlə, şərəflə, savadlı bir şəkildə müdafiə eləmək mümkündür. Və bütün hallarda ləyaqətli bir vətəndaş kimi qalmaq, ziyalı kimi qalmaq mümkündür. Elton həyatı ilə bunu sübut edir və niyə biz bunu hər zaman yüksək səslə deməyək, hamıya deməyək, hamının vicdanına təsir göstərməyək ki, yalan danışma. Sən də istəsəydin, özündə iradə tapsaydın, oxuya da bilərdin, savadlı bir mütəxəssis kimi yetişə də bilərdin, ləyaqətlə həyatda yaşaya bilərdin. Etməmisənsə, günahı başqasında axtarma, özündə axtar. Elton bəyin ən çox sevdiyim xüsusiyyətlərindən biri də onun zarafata, yumora olan münasibəti idi. Bunu hamınız bilirsiniz. Yumor və fəlsəfə ümumiyyətlə həyatda özünü müdafiə üçün ən böyük mexanizmlərdir. Xüsusən ağır həyat şəraitində, çətinliklər dönəmində ya yumorla, ya fəlsəfə ilə yola verməlisən, başqa yolu yoxdur. Eltonla İslaxan bunun hər ikisini bacarırdılar. Yumorları da çox dəhşət dərəcə yüksəkdir.
Ona görə də mən istəyirəm ki, Elton bəyin ən azı doğum günləri ağlama şəraitində keçməsin. Bundan sonraki doğum günləri bir bayram şəraitində keçsin. Mən başa düşürəm, indi yara təzədir, yeni itilmişik. Xüsusən yaxınları, ailə üzvləri o yaranı daşıyırlar və ömür boyu da daşıyacaqlar. Amma hər halda onun doğum gününü işıqlı bir gün kimi qeyd edəməyə bacarmalıyıq. Onun zarafatlarını burada birincəsini yada saldıq. Bunu bilsəydim, mən də qalçıqsız gələrdim. Mən xüsusən müsavat başqanından çəkilib üçüncü işlərlə məşğul olmağa başlayandan sonra heç qalçıqdan istifadə eləmirəm. Bugün evdə dedilər, necə yana, Elton bəyin 60 il yübləyinə gedirsən qalçıqsız. Dedim, yaxşı, Elton bəyin xətrinə gedərəm. O da burada mənə deyir ki, qalçıq nəyə taxırsın. Ümumiyyətlə, Elton bəyin fevralın 28-də dünyaya gəlməsi də təsadüfü deyil. Özünü çatdırıb hər halda fevral ayına, çünki bir gün sonra 29-da olsaydı, 3 illik bir boşluğa düşəcəkdi. Bir gün keçəndən sonra da, o da gözəl bir aydı, may, mart, ancaq hər halda fevralın ayrı özəlliyi var. Mən fevralın 24-də anadan olmuş bir adam kimi çox dəqiq bilirəm ki, fevral ayında da çox yüksək intellektual insanlar dünyaya gəlir. Yəni, zarafat kimi qəbul edirsiniz, ancaq 24 fevralda məsəl üçün dünyaya Əli Bey Hüseynzadə gəlibdir, Azərbaycanın milli ideologiyasının yaradıcılarından biri gəlibdir. Müasir texnologiyaların, Apple-in filan qurucusu Steve Jobs gəlibdir. Yəni, nəysə burada bir sir var, İqar Bey, bunu bir araşdırmaq lazımdır. Fevral ayında dünyaya gələnləri araşdırmaq lazımdır. Odur ki, mən hesab edirəm ki, Elton bəyin, siz də öz ayınızda axtarın, yəqin yaxşı şeylər tapacaqsınız ayınızda. Mən əminəm ki, Elton bəyin xatirəsi, Elton bəyin fəaliyyəti haqqında bizim söhbətlərimiz, görüşlərimiz cəmiyyətimizi daha da təmizləməyə, özümüzü daha güclü etməyə, normal, ləyaqətli bir vətəndaş kimi yaşamağa özümüzə güc tapmağa kömək edəcək. Tanrı Elton bəyin ruhunu şad eləsin.